Salam, Muğan TV-də xəbərdar izləyirsiniz. Sizinlə mənəm Esmira Turan. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Ələt Azad İqtisadi Zonasının təməlqövə mərasimində iştirak edib. Ələt Azad İqtisadi Zonasının Səlahiyyətli Qurumunun İdarə Heyətinin sədri Vali Hələskərov görülən işlər barədə dövlətimizin başçısına məlumat verib. Bildirilib ki, Ələt Azad İqtisadi Zonası ümumi sahəsi 850 hektar olacaq. İqtisadi zonanın ümumi sahəsinin 60 hektarında layihələndirmə artıq başa çatıb və inşaat işləri başlayıb. Bütün infrastrukturun yaradılması üçün zəruri addımlar atılıb. Macaristan'da resmi seferde olan Milli Məclisin sədri Sahibə Qafarovanın başçılığı ilə Azərbaycan Parlamentinin nümayəndə heyəti iyunun 30-unda Macaristan Diplomatik Akademiyasında keçirilən tədbirdə iştirak edib. Milli Məclisin sədri Sahibə Qafarova ilə Macaristanın dövlət katibi, Macaristan Diplomatik Akademiyasının prezidenti Orsolya Patsay Tomasic arasında görüş olub. Sonra Milli Məclisin sədri Macaristan Diplomatik Akademiyasında keçirilən konfransda çıxış edib. Spiker tədbir iştirakçılarına Azərbaycanın keçdiyi tarixi yol barədə məlumat verib. Minillik tarixə malik dövlətçilik ənənələrimizdən danışıb. Azərbaycan və Macaristan arasında münasibətlərə toxunan Milli Məclisin sədri qeyd edib ki, Macaristan ölkəmizin müstəqilliyini tanıyan ilk dövlətlərdən biridir. Gələn il diplomatik münasibətlərimizin 30 illiyini qeyd edəcəyik. Ortaq tarixi köklərə və oxşar tarixi taliyə malik olan xalqlarımız arasında iki tərəfli münasibətlər yüksək səviyyədədir. Dövlət başçılarının qarşılıqlı səfərləri, görüşlər və indiyədək imzalanmış sənədlər əməkdaşlığımızın gələcək inkişafı üçün möhkəm zəmin yaradıb. İqtisadi əlaqələrimiz günbəgün genişlənir. Anadolu Qartalı 2021 Beynəlxalq Taktiki Uçuş Təlimi çərçivəsində keçirilən yüksək səviyyəli müşahidəçi günündə Azərbaycan Hərbi Hava Qüvvələri Komandanının müavini General-Mayor Namiq İslamzadə də iştirak edib. Müdafiə Nazirliyindən verilən məlumata görə əvvəlcə təlimin məqsədi pilotların hazırlığı, yerləşməsi, cəlb edilən qüvvələr, icra edilən tapşırıqlar, aviasiya vasitələrinin uçuşu və istifadəsi barədə briefing təqdim olunub. Sonra qonaqlar Türkiyə Silahlı Qüvvələrinin məşhur Mehtərəm Birliyinin, Mehtər Marşını və Türkiyə Hərbi Hava Qüvvələrinin Solo Türk və Türk Ulduzları avia qrupuna daxil olan F-5 və F-16 tipli təyyarələrinin nümunəvi uçuşlarını izləyib. Sonda qonaqlar simulyasiya mərkəzi ilə də yaxından tanış olublar. Türkiyə Hərbi Hava Qüvvələrinin komandanı Ordu Generalı Hasan Küçük Akyüz təlim Təlimlərdə iştirak edən pilotların hazırlığını yüksək qiymətləndirib və onlara fəaliyyətlərində uğurlar arzulayıb. Ermənistan vətəndaşlarından ibarət terrorçu silahlı birləşmənin bir qrupunun barəsində cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Bakı Apellyasiya Məhkəməsində Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Faiq Qəniyevin sədrliyi ilə keçirilən prosesdə prokuror ittiham haqqını elan edib. İttihama görə təqsirləndirilən şəxslər qanunsuz şəkildə odlu silah, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Təqsirləndirilən şəxslər ötən il noyabrın 17-sində dövlət sərhədini qanunsuz keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsindəki meşəli ərazilərdə yerləşiblər. Onlar ötən il dekabrın 13-ünə qədər həmin ərazilərdə terror təxribat törədiblər. Belə ki, ittiham olunan şəxslər habelə ayrı-ayrı şəxslərə silahlı basqınlar edib, ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, Azərbaycan dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Muğan TV-də xəbərdar izləyirsiniz. İşğaldan azad edilmiş, lakin minalardan və digər partlayıcı maddələrdən tam təmizlənməmiş ərazilərə müvafiq icazə olmadan nəzarət postlarından kənar yollarla keçməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. İyunun 29-unda Kəlbəcər rayon polis şöbəsinin əməkdaşları tərəfindən işğaldan azad edilmiş ərazilərə qanunsuz daxil olmaq istəyən 6 nəfər saxlanılıb. Onlar polis şöbəsindən dəvət olunub, profilaktik söhbətlər aparılaraq mina və partlayıcı vasitələrin həyatlarına təhlükə doğura biləcəyi barədə xəbərdarlıq edilib. Həmin şəxslər barəsində inzibati tənbih tədbiri tətbiq olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 86 yeni yoluxma faktı qeydə alınıb. 26 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış bir nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 336.047 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 330.219 nəfər müalicə olunaraq sağalıb, 4.974 nəfər vəfat edib, aktiv xəstə sayı 854 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8.871, ötən müddət ərzində isə ümumilikdə 3.749.303 test aparılıb. İndi isə sabah olan hava haqqında məlumatla tanış olaq.
Ekologiya və Təbii Sərvətlər Nazirliyindən Muğan Televiziyasına verilən məlumata görə iyulun 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 22-25, gündüz 31-36, Bakıda gecə 23-25, gündüz 34-36 dərəcə isti olacaq. Abşeron çimərliklərində şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgə, Zaqulbada 24-25, Türkiyən, Hövsan, Sahil, Şıxda 25-26 dərəcə isti olacaq. İyulun 2-sində Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 20-25, gündüz 34-39, dağlarda gecə 14-19, gündüz 23-28 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə iyulun 2-sində və 3-ündə Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əlverişlidir. Muğan TV-də xəbərdar izlədiniz. Sizinlə mən idim Esmira Turan. Kanalımıza abunə olmağı unutmayın.